Avqustun 27-si gecə saatlarında Xankəndidə qondarma rejimin inzibati binasına silahlı hücum edilib. Hadisənin görüntüləri sosial şəbəkələrdə yayılıb. Videodan aydın olur ki, hücum edən şəxslər Xankəndidə qondarma rejimin inzibati binasına bir neçə dəfə ateş açıblar. Hadisə nəticəsində ölən və yaralananların olması barədə dəqiq məlumat yoxdur. Faktla bağlı iki hücumçunun saxlanıldığı bildirilir. Bu hadisə bir daha Xankəndidə yaşayanların mövcud qondarma rejimindən təngə gəldiyini deməyə əsas verir. Daha əvvəl də Xankəndidə qondarma rejimə qarşı müxtəlif formalarda etirazlar mövcud idi. Görünən odur ki, artıq vəziyyət daha da kəskinləşib. Etirazlar silahlı xarakter almağa başlayıb.